Astara rayonu Ərçivan qəsəbəsindən olan Habil Əliyev artıq 15 ildir ki, qəsəbə bələdiyyəsi ilə problem yaşadığını bildirir. Belə ki, o vaxtında ödənişlərini etdiyini desə də, 20 ildən çoxdur ki, ona məxsus torpaq sahəsinin bir hissəsinin Ərçivan bələdiyyəsi tərəfindən xəbəri olmadan başqasına satıldığını deyir. Həmçinin yerdə qalan digər torpağının da əlindən alınmağa çalışdığını bildirir. Əliyev Habil Həsənoğlu Astara rayon Ərçivan qəsəbəsindən kənd sakiniyəm, təsərrüfatçı, kətçi balasıyam, çuban adamım, zəhmətkeş insanım. Artıq 15 ildir mən düşmüşəm bu Ərçivan kənd sakininin qalb bələdiyyələrin başına. Xahiş edirəm, hər il vaxtı vaxtında olduğu kimi onların haqqı varsa boynumda qəpiqinə kimi övdüyürəm. Yəni dövlətin qərarı haqq ədalət deyir, hər il mən gedib torpaq haqlarımı ödüymüşəm. Əqaz olsa bu neçə illəri mənim torpağımdan 20 sutka ya 10 sutka başqasına satılıbmış. Mən orada 2 dəfə, 3 dəfə traktor salıb öz zəhmətimlə orada pul xərcləmişəm. İndi dövlət dedi, qərar verib ki, ya onu veriblər təxiyə və yaxud İvana ya İminaya xanıma. Qeyri birisi kətdəndi, Artuba kəndi. Ərçivanın sakini, Ərçivanın torpağı, Ərçivana aidi, Artubanın torpağı. Artubalılar, kulturni, onu zənan qaylağıdır, ərsiz arvadır. O da deyir ki, Habil, sənə qurban, mən bu söhbəti eşitəndən sonra elə bil ki, mənim başıma bir də vedrə qaynar su tökdülər. Qardaşım siz, haqq ədalət varsa, mən deyir, hansı vicdanla ora qul qoya bilərəm, mən neçə illərdir, 20 ildir görürəm, sən öz balalar üçün oradan palçığın içində çörək qazanıb çıxardırsan, mən ona necə bayıs olum? Yalnız təsərrüfatla məşğul olan Habil Əliyev torpağının əlindən alınmasından sonra 8 nəfərlik ailəsinə baxmaqda çətinlik çəkdiyini söylüyor. Mən orada can vermişəm, zəhmət çəkmişəm. 6 bala, mən, bir dənə qoca nənəm, bizim o boyda nə təsərrüfatda 8 baş xısanda bir dənə qoca nənəm öz halal zəhmət haqqı ilə dövlətdən pensiya alır 160 manat. Heç bir dövlət mənə nə sosial yardım verir. Məktəbli var, 4 dənə uşaq. Bir böyük evladımı göndərmişəm xidmətə, sağlıqla getdi, Gəncədə xidmət elədi, gəldi. Bir ildə evlad gəlib, iş güc yox. Mən bunları zəhmətlə, əziyyətlə, təsərrüfatla, bicar işi belə bir işdir ki, mən çəltik palçığın üstünə batırıb, ondan çörək qazanıram evladlarıma. Bu dövlət məmurları ki, işçiləri, bələdiyyə sədridir və yaxud kənd səviyyətdir bizdə, qaldı onlar var, kulturni əkaz olsa bu neçə illəri mənim balalarımın çörəyinə, mənim zəhmətimə, mənim əziyyətimə bayis olublar. Əkaz olsa bir dənə torpağı 3 nəfərə, 5 nəfərə satırlar. Mən 20 ildir burada can verirəm, əziyyət çəkmişəm. O mənim qanunla gərək 1 hektar yarım torpaqla təmin eləsinlər. Sonda onu da qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə heç bir məsuliyyət daşımır və qarşı tərəfin mövqeyini işıqlandırmağa hazırıq.